Oo, salam Akif müəllim. Salam Vüsal bəy, xoş gəlmisiniz. Necəsiz, necəsiz, nə var nə yox? Buyurun, keçin, buyurun, buyurun, xoş gəlmisiniz. Keçin. Gözəl. Gözəl gününüz olsun, təşəkkürlər. Maşallah, divarlar hamısı abliçovqalanıb. Bura nədir bizdə? Yəqin mühafizəçi ev olar. Hə, mühafizəçi evidir, əldamı da aşağıda. Burada generatorımız da var. Bəli. Şeydir, işıqlar sönüb eləsə, avtomatik qoşulur. Gözəl. Generatör bir dənə sizi açılmıyor. Işığı yandırır bir saniye. Bəli. Generatör, təzə generatördür. Ev darvaza da, qarajlar da, hamısı avtomatik pultla açılır. Akif bəy, orada neçə maşın yerləşir? İki dənə maşın yerləşir və hər biri ayrı-ayrı deməli. Oranı indi açıb baxa bilərik. Təəssüflər olsun ki, yanında pultu götürməmiz. Problem deyil. İnşallah gələn səfər. Gözəl. Yuxarıda da basketbol, futbol nə oynasın, setkalarla. Yaxşı rahatdır ki, bəli. Top gedməsin, qaçmasın. Bağımız 2002-ci ildə deməli, almışıq, inşa etmişik. Bəli. Yəni burada ağaclardan bir döz görəcəksiniz ki, qocaman ağaclardır hamısı. Buyurun, gəlin. Xoş gəlmişsiniz. Ay maşallah. Bu bizim bağımızdır. Yəni bu, buradan da görmüşük ki, biz ayırmışıq bu hissəni ki, rahatçılıqla, bəli, mühafizə ilə yəni, kontakt olmasın. Əla, əla. Yaşıllıqdır. Müxtəlif ağaclarımız var. Meyvə ağaclarımız da var. Dekorativ ağaclar da var burada. Nə kimi meyvə ağacları var? Əncir var, limon var, sonra xurma ağacı var, armud var. Yəni, yaxından göstərək. Ay maşallah. Bəli, bəli. Gözəl. Yəni, ehtiyac olduqda, indi 2 ildən bir meşə torpağını verirəm bura ki, hediyyətdə torpaq yorulmasın. Gözəl. Yəni, bir maşın gətirir, göndərirlər. Dostlarımız toplu maşallah. Burada görürəm, pomidor da işmişsiniz. Heç orada mən onu demirəm də, o belə sezonlu bir... Aydın. Qaydıq əsas yola. Bunlar hamısı güllərdir, indi biraz sezonuna baxır və vaxtına baxır ki, çox açılanda çox gözəl olur güllər. Akif bəy, bu həyətin eni nə qədər olar? Belə deyək də, indi dəqiq yazımda qalmayıb, amma ümumiyyətlə 18 sotdur bizim ərazimiz, sahəmiz 18. Gözəl. Orada qarajın arxasında deməli, bizim masterskoy deyək də, belə deyək, təsərrüfat otağımızdır. Lazım olanda nəsə bağdır da, indi əhtacları yerləşdirmək ola bilər. Mən keçək oradan göstərdim sizə, istəyirsiniz. Həyətin başından baxa bilərsiniz. Mən bütün xoşlayıram ki, yəni bütün alətlər olsun. Burada belə bir kiçik yerimizdir. Gözəl. Polkalar da bir yığılıb, əsaslı hamısı, nəsə lazım olanda bir yığılıb qoyulub. Əlbəttə ki, əlbəttə. Bəs necə? Motora qədər qoymuşam ki, daş yolmaq var, nəsə bir. Çox gözəl. Daş yolmaq deyirəm. Nərdivandır. Hər şeydə, bütün instrumentləri qoy, burada nəsə yarat. Bəli. Gözəl. Ehtiyacdan da nə olsa, həmşə saxlayırıq da indi burada ki. Bəli. Kimə qismət olarsa, istədiyi kimi artıra bilər, düzələ bilər. Evi də görürsünüz də, yəni çəpərdən xeyli aralıdır, ağaclar qoyulubdur, yəni buradan. Bəli. Bu evdir, bu hələ bizim... Bu nədir bizdə? Yay mətbəximizdə, belə deyək. Maraqlıdır. Bunu da özünüz də görürsünüz ki, yəni burada müthiş havalanması. Bəli. Nədə var, düzü padval işləmir, onu işlətmir, kələ belə. Nədə bu yay mətbəxtinə yaxından baxaq? Külsünüdür. Bax, bu deməli, yay mətbəxidir. Tam şəraitlidir, yəni parket kimi yığılıbdır. Keçin, baxın, istəyirsiniz, baxın. Yəni, burada. Bəli. Özdə geri gəlmişkən, onu da deyim ki, bu kameradır. Yəni, dörd bir tərəf, küçə, həyət, bütün hamısı kamerindən izlənilir. Bəli. İki dənə Wi-Fi var burada. Yəni, bunlar hamısı kamerini bütün kənardan istənilən ev sahibi izləyə bilər.
filtreli su qoyulubdur. Yəni ki, orada o da şərtdir də, yəni bir bəli, ki, bəli. Hamısı ərsəyə gəlməsin, elə belə deyil. Burada da belə deyil, qorxuşlar. Çimib çıxmaq üçün, yaxalanmaq üçün, həm sanitar qorxuşaqdır, həm güçlü. Sonra bu hovuzdur. Gözəl hovuzu var, bəli. Filtrlidir. Ön tərəfdən biraz aşağıdır, getdikcə dərinləşir. Işıqları yanır gecə, təbii ki. Çox suyu ildə bir dəfə dəyişirəm. Yəni, deməli, başlayanda. Motorxanası buradadır. Motorxana da buradadır. Yəni, filtrizadır hamısı. Yəlində. Orada da burada? Su çənidir, ehtiyat su çənidir. O sirkulyasiya deyil. Oranı da göstərək. Yəni, bu da su çəyidir. Yəlində. Yəni, formada. Anşaq su çəyidir burada. Yəlində. Ev tərəfi baxaq. Yəni, ev tərəfi hələ mən katerini göstərdim sizə. Bəli. Yəni, həyətdə bir iki dənə belə skamyakalar, otacaqlar qoyulmuşdur. Gözəl. Uşaqlar bizim yerlənəcəkdir. Uşaqlarla bizim özümüz də yerlənirik hərdən. Uşaqlar olmayanda biz yerlənirik. Lazımdır, lazımdır. Bu da turnikdir. Yəni, özü perimetr boyu yoluq ağaclardan əkilib. Çəpər özü də ki, o yüz, bu yüz, Sal bəy, yəni daşdan hörülübdür çəpərimiz. Yəni bu bir tərəfdən gözəl, o tərəfdən kubik deyil. Yəni oradan da su ağlanıb, rənglənib, hamısı gözəl, gözəl. İşıqlar çəkilib, oradan da işıqlanır. Əla. Yəni ki, bu sadəcə o, bəzən görürsünüz ki, evin içində deyirlər, sövqa. Bəli, bəli, bəli. Hər iki tərəfdən olmaqdır. Kamera sistemini görürəm. Bu da kamerası var, bəli, işıqlanma. Bütün perimetr üzrə işıqlanma var. Bu kate oldu. Ev görürsünüz ki, nə qədər aralıdır çəpərdən. Qəşəng. Yəni, buradan da hündür, yəni, örtülüdür. Yəni, qonşularla bəli. Bizim qayıqda da, yəni, bağlılığımız var. Bu ehtiyat pinlərdir, bandı, damı üçün. Yəni görürsünüz ki, hər şey əsaslı dəmir olunur ki. Bəli. Yəni, arxitektor bura çizgisinin vahəsindir. Bura monolit evdir, də? Bəli, bəli, monolit evdir. Burada da yəni bizim drenaj qoymuşuq. Drenaj nədir? Yəni su yığılır. Bəli. Sonra motoruna çəkilir, əgər ehtiyac olarsa. Görürsünüzmü? Yəni ki, bax, neçə dərinliyinə ki, ev nəmişlik zat çəkib eləməsin. Aydındır. Yəni, drenaj olmadır. Bu bizim toyuq binimiz idi. Yəni, toyuq saxlamırıq da. İndi yox. Yoxdur da, indi o vaxtı seyrəmişdik. İndi də. Burada da tərəvəz əkilib. Tərəvəz indi, belə deyək, gələyindir. Yəni, davam edək, Akif bəy. Deməli, mətbəxin balkonudur. Mətbəxdən buradan balkon var. Bəli. Mətbəxdən çölə çıxış da var buradan. Sonra orada da mangal. Yaşıldığımız mövcud çoxdur. Bəli. Mangal, qaz var burada. Gözəl. Ehtiyac varsa qazda qızdırmaq, eləmək. Bütün əhdazları. Odun normal kömür deyilir, saxlayıb da. Əla. İşıqlanma da həyətin işıqlanması bütün perimetr üzrə, bax, yəni ki, gecə işıqları var. Bəli. Həm projektorlar var, həm də işıqlanmaq bilənçin. İki ev rejimdə işləyir də, yəni azaltmaq da olar, hamısını da yandırmaq olar. Bəli. Bura da geniş bir yerdir, uşaqlar, tenis, badminton oynaya bilərlər istəsələr. Gözəl. Hər otağın da balkonu var, özünün şəxsi, hər otaqdan çıxış var balkon. Bəli. Burada iki terasamız var. Biri birinci mərtəbəyə aiddir. Bu birinci mərtəbənin terasasıdır. Yəni istirahat zonası gedir. İstirahat zonası üçün biz burada belə deyək. Durub, istirahat edirik. Burada misal üçün masa dursa, burada isə
dincəlmək yeri. Bu Santa Barbara kinosu yadına düşdü. Bəli, yəni Santa Barbara'ya oxşayan bir şeydir. Hamısı da əsaslı tikilib təmir olunubdur. Bir dənə də oynayan belə deyəsək kafel mətbəx yoxdur, yəni hamısı qumbanındır. Evdən dəniz görsənər. İkinci mərtəbədən bəli dənizimiz görsənər. Bura hündür yer. Bu birinci mərtəbədir. İkinci bəli. Mərtəbədən dənizimizi görsənər. Keçək evin içinə. Bəli, bəli, bəli. Salda, xoş gəlmişsiniz. Gəlinlə tanış oluruz. Bura bizdə, deməli, İrən kimi, solda, qarderob. Bəli, qarderobdur. Yəni, yuxarı çox, belə deyək, genişdir. Bəli. Bu mistikindir, belə. Bəli. Qapılarımız iki tay açılır, ikisi də açılır. Yəni, daxil olmaq istəsəniz, nəsə geniş bəli. Bir əşya keçirmək lazım olsa. Burada bir qapılar açılır. Buyurun, gəlin. Deməli, istirahat otağımızdır, geniş zaldır, böyük zaldır. Qonaq otağı. Qonaq otağı, deyək ki, belə. Bəli. Buyurun, baxın. Yəni, kondisioneri, istilik sistemləri, atapleniya. Gözəl. Yay, qış, burada rahat şəkildə dincəlmək olur. Birinci mərtəbəmizdə daha bir yataq otağımız var. Bir dənə yataq otağı bozadır. Bu birinci yataq otağıdır. Bu birinci yataq otağı. Birinci mətbəhin birinci yataq otağı. Birinci yataq otağıdır. Balkonda özünün ayrıca balkonu var. Balkonun evdə çıxışı. Bəli. Gözəl. Mətbəxdə var. Deməli, burada mətbəximizdir. Burada mətbəxdir. Buranın da deməli, hər iki tərəfə balkonu var. O tərəfdən də, bu tərəfdən də balkonu var. Hətta deyəlim, üç tərəfə. Üç burada tərəfə, da var. Çəndə çıxışdır. Hə? Deməli, deyəlim ki, bu çıxışdır. Setkası, tor setkası da var hər bir şey istəyəndə. Bəli. Yəni, buradan həyətə çıxışımız da var. Bəli. Mangal tərəfə elə bir ki, lazım o yaxın olsun deyə. Bəli. Bu formada çıxışımız da var. Belə deyək də, hanımlar üçün şərait yaratmışaq ki. Bəli, bəli, paltar sərməyə. Paltardır, ya da buradakı nəsəbi. Bəli. Qan insan yeri ne bilir, yəni ki, hər bir şey yerindədir. Gözəl. Deməli, otaq içində sistem var, hamısı öz yerində. Burada deməli, sanitar qovşağıdır. İki dənə sanitar qovşağımız var. Biri həm biraz geniş, həm duş kabindir. Belə bir yerdir. Bəli. Bundan başqa deməli, bir dənə də o, yəni, sanitar qovşağının paralel yanındadır. Qeyd edəcəyim kimi, bayaq onu bilmən həyətdə dedim, yoxsa yox. Ehtiyat su çənimiz də var, yəni burada daimi suyumuz da var, yəni su kəsilmək məsələsi yoxdur. Gözəl. Qalxıq ikinci mərtəbə. Geniş pilləkəndi. Bəli. Özədəki bu mahansı dekorla işlənmişdir, yəni bunlar mahansı. Bax, burada iki dənə, deməli, qalxan kimi iki dənə yataq otağıdır. Yəni də hər otaqda kondisioneri. Pəncərələri, terasaya çıxış. Baxa bilərsiniz buradan. Dəniz görsünüz mü? Bəli, bəli, görsənir. Dənizimiz belə görsənir. Gözəl. Bu formada. İkinci. Bu ikinci yataq otağı. Buyurun, buyurun. Ha, burada ikinci yataq otağıdır. O uşaqlar üçün ödəmişdir. Şvetsk, İsteyn, Kazak, Hamsın. Qəşəng. Bu da kondisioneri, pəncərəsi. Yəni, mansardın belə patologları maraqlıdır, rəngli. Maraqlı olsun, uşaqlar üçün rəng-bərəng eləmişdir, dimbalıca. Bəli.
Dağlar bizim həyatımızdır da, yəni uşaqlar. Elədir. Bu etajda ümumiyyətlə 4 dənə yataq otağı var. Mən sizə indi hazırda ikini göstərə biləcəm. Bu üçüncüsüdür. O birisinin açarı təəssüflər olsun ki. Hə, bir otağın açarı üstünüzə yoxdur. Hə, təəssüflər olsun ki, yoxdur. Amma eyni otaqlardır, eyni belə deyək də ölçülərdir. Hə, buradan da dediyim kimi hər otaqdan balkon var, balkon, çölə çıxış. Gözəl. Hə, gözəl gününüz olsun, təşəkkür. Bütün pəncərələrdə setka var, yəni ki, bunlar qoyulub ki, belə deyək, tam rahatçılıq üçün də yəni şərait. Bəli. Bu formada. Hündürlüyün də özünü görürsünüz də, Hüsal bəy. Bəli, hündürdür. Söz, hətta deyincə bütün etajlarda, indi zirzəmiyə də baxacaqsınız. Arası bir 3.40-3.60 var. Rahat, rahat var, bəli, rahat var. Deməli, bağlı olan otaq budur. Bağlı olan təsvirlər olsun ki, üzvürlə hesabı ilə. Eyni ölçülərdir. Deyim ki, bəli. Eyni ölçüdə olan otaqlardır. Burada da bir sanitar otaqdır. Maşallah genişdir. Hə, genişdir. Cakuzidir. Yəni ki, özü belə deyək də keyfiyyətsindən deyək. Hamısı yaxşıdır. Yəni burada. Şeylər, yəni bahalı materiallardan istifadə olunubdur. Bəli. Buradan terasiya da çıxışımız var. Terasiya da çıxışımız göstərək var. Göstərək izləyicilərimizə. Hə, buyurun, baxın. Ay, maşallah, genişdir. Genişdir, qəşəngdir, dənizə çıxışı. Ərazi olaraq elit ərazidir. Ya, ərazi çox genişdir. Havası çox gözəldir, Salbəzdir. Çox gözəl havası var burada. Bəli. Yəni, şimdi burada şəhərə doğru gedəndə özünüz onun fərqini istəyəcəksiniz ki, hava çox gözəldir. İndi isə bizim zirzəmimiz də var, zirzəmimizdə göstərək. Bəli, bəli. Bəli, zirzəmimizdə göstərək. Göstərdik etajın arasında da yəni, atapik kimi sistemi qurulmuşdur. Yəni burada yəni bütün otaqlarda eyni bir istilik sistemi gəlir, istilik yaransın, eyni temperatur yaransın. Yəni bəli. Sadəcə otaqlar yox, eyni zamanda dəhlizlərdə, koridorlarda. Hətta zirzəminin özündə belə atapikimiz qurulubdur, atapik kimi sistemi qurulub. Avtomat vardır ondan sonra. Görürsünüz ki, zirzəmi, adı zirzəmi, amma kifayət qədər hündür, geniş, böyük. Ev əşyaları yığmışıq bura, özür istəyirəm, daha indi biraz töküntünü görsənə bilər. Bağırdı gəl. Burada da, deməli, yerlərimiz var. Burada bir əlavə bir... Bəli. Zirzəminin bir hissəsidir, bir otaqdır. Bəli. Sonra burada da var zirzəminin bir otaqdan. Planı da çəkə bilərsiniz. Bəli. Yəni, kifayət qədər böyük, geniş, rahat. Yəni, burada bağlanıb, bağlanıb, olur. Baxlar da var. Bəli, genişdir, çox genişdir. Genişdir. Bəli, sizə də var. Əla. Özü fikir verdinizsə, qonşularla da yəni ki, birbaşa belə bir narahatçılığınız yoxdur, yəni görüntü, baxıntı, yəni ağaclar o qədər hündürdür ki, yəni maneçilik törətmir, yəni bu çox rahatçılıqla burada dincəlidir. Açıq bəy, buranın kommunal xidmətləri haqqında bir məlumat verərdiniz. Nədir, işlətməkdən asılıdır da bu salda. Yəni, qazı, su, işığı, sayqacları var. Sayqacdır, adı sayqacdır. Var da. Bəli, təbii ki, kartlandır, sayqacdır ondan sonra. Qazımız kartlandır, suyu da ki, belə deyək də, hesab gəlir, ödəyirik formada. Aydındır. Kanalizasiya necə var? Kanalizasiya sistemimiz var. Var. Kanalizasiya. Yəni, şampo deyirlər? Yox, şampo olmalı, amma belə deyək də çox fundamentalidir də, yəni, narahatçılığımız yoxdur. Bildim. Arda quraşdırılır? Kənarda da olur.
kənarda. Yolda. Bəli, yoldan çəkilib. Yoldan, başa düşdüm. Hər şey düşünülü, sistemli şəkildə, arxitektor tərəfindən layihə hazırlanılır və inşa olunubdur. Yəni, belə deyək də, bəzən görürsünüz ki, evi tikir birinci fundamentini, sonra fikrin dəyişir, başqa cür tikir, döndərir, başqa cür. Yəni, bu bina elə tikilmir. Nə cür ki, layihəsi tərtib olunub, layihə uyğunda, fortuskasına qədər, nəfəsli fəhər pəncərəsinə qədər hamısı inşa olunubdur. Yəni, bəli. Peredelka deyil. Bildim, bildim. Görürsünüz ki, bəzi ev binalarda peredelka elindən gedişat dəyişir, fikrin dəyişir. Burada elə olmuyor. Yəni ona görə hamısı əvvəlcədə nəzərdə tutulmuş qaydada işlənilir. Sənədi haqqında da məlumat verərdiniz? Sənədi tam qaydasındadır. Kupçamız var, yəni texniki pasportumuz var. Yəni hamısı öz qaydasında sənəddə. Bəli. Açı bəy, qiymət haqqında da məlumat verərdiniz. Üsal bəy, qiyməti belə deyim ki, tam səmimi olaraq, 2 il bundan qabaq biz planı 700 minə çıxartmışdıq. Bəli. Sonra fikrimiz dəyişdi, yəni satası olmadı və indi yenə də məsələ aktuallığını tapıb, yəni satmaq qərarına gəlmişik. Ona görə bugün o qiymət, yəni 2 il bundan qabaq əgər belə deyək ki, o real bir qiymət idisə, əmlak bazarına baxaraq, reallara baxaraq, 520 minlə başlamaq istəyirik. 520 min? 520 min. Manat. Manatla. Heç nə açıb mənim. Oldu. Təşəkkür. Oldu. Təşəkkür edirəm ki, bizim məni dəvət elədiniz. Xoşdur. Hə, inşallah Allah müştərisini yetirər. Amin, amin inşallah. Allah satana da, alana da xeyir versin inşallah. Təşəkkür edirəm. Oldu, mən təşəkkür edirəm. Sağ olun. Sağ olun.